Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Bu PDF-də gördüyümüz testlər, deməli PDF-in başlığında yazılıb ki, sertifikasiya Naxçıvan, yəni Naxçıvanda sertifikasiyada istifadə olunan suallar. Belə deyim, mən sertifikasiyada iştirak edən bir müəllim kimi bu suallar mənə düşməmişdi. Amma sualların ə, səviyyəsi eyni bu tipdə idi. Ə, bir şey də var ki, indi ordakı suallar təbii ki, kiminsə yadında nə qalıbsa hansısa cümlə deyilib o şəkildə yazılıb. Hər halda bilmirəm indi bu reallıqdır ya yox. Prosto bu testlərin heç bir yerdə izahı falan, nə də ki cavabı yoxdur. Bu testlər mənə çox atılıb. İstir Naxçıvanlı müəllimlər tərəfindən, istə digər bölgələrimizdən olan müəllimlər tərəfindən, Naxçıvanın olan müəllimlər düşünür ki, məs bizə bu suallar düşəcək deyə digər tərəfdən olan müəllimlər də bölgələrimizdən olan müəllimlər də düşünürsünüz ki, görəsən sertifikasiya bu səviyyədə olacaqma? Əziz müəllimlər, bu düşüncəyinin imtahana getmək olmaz ki, bu suallar bizə imtahanda düşəcək. Təbii ki, Dövlət İmtahan Mərkəzinin sertifikasiya üçün olan bazası 40 sualdan ibarət deyil və biz də bu suallar bizə düşəcək ideyası ilə yanaşa bilmərik. Deməli, bu sualda indi bizdən ə, baxanda görürük ki, relative pronoun istəyir. Çox asan bir primitiv sualdır. Suala baxanda biz görürük ki, zaman bir ə, boşluqdan əvvəl zamansal bir ə, söhbət yoxdur. Məkansal bir söhbət yoxdur. Yəni burada məkan anlayışı yoxdur, zaman anlayışı yoxdur. Yəni A variantını qoya bilmirik, çünki burada məkan anlayışı yoxdur. B variantını qoya bilmirik, çünki zaman anlayışı yoxdur. C variantını ümumiyyətlə vergüldən sonra işlədə bilmirik, səhvdir. İsimdən sonra what işlədə bilmirik, səhvdir, çünki what relative pronoun deyil, o relative adverbdir. Yəni nisbi zərfdir o. E variantı hansı ki doğrudur. My computer which ə, boşluqdan öncə cansız isim dayanırsa biz ora ya which ya that qoyuruq. Virgül varsa that işlədə bilmirik, cavab olur E variantı. Ə, deməli bu testə gələncə bu test deməli YDS testidir ki bizdə imtahanda YDS testlərindən istifadə olunmur. İndi hər bir halda yaxşı bir test baxanda görürük ki, mənəyə, yəni işçi qüvvəsi ilə menecer nə qədər biri digərinə hörmət edirsə, ə, bizə lazımdır biri digərinə hörmət edən, hörmət eləyən söz lazımdır. A variantında yoxdur. D-dir, digərdir. Yox, bizə lazımdır biri digərinə. Amma burada deyir ki, digərim. Another da ümumiyyətlə biz o momentdə istifadə edirik ki, tutalım Mən bir stəkan çay içmişəm. İkinci bir ikinci birini <coughs> içmək istəyirəm. Another deyirəm. O mənə də işlədir. Yəni bu struktura ümumiyyətlə adiyatı yoxdur bu boşluqlara. Bos nə məna cəhətdən uyğun deyil. Nədə ki xəbəri dem istəyir bura adiyatı yoxdur. C variantında Yenə də D one. Ora niyə qoyaq? Və hanı baxın, ingilis dilindəki ən böyük substitutiondur, yəni əvəzləmədir. Burada heç nəyə işarə eləmirsə, deməli bunun burada yeri yoxdur. Digər tərəfə zaten another da qoya bilmirik. D variantında de, hər kəs özlərinə yox özlərini burada bizə lazım olan söhbət hər kəs özlərinə deyil axı biri digərinə hörmət elədiyi müddətsə. Yəni hər kəsin özünə hörməti ilə ölçülmür də hansısa bir idarədə işləyirik. Rəhbərlik və biz bir-birimizə hörmət elədiyimiz müddətsə. Yəni biz özümüzə hörmət elədiyimiz müddətsə yox. Yəni bu da məntiq cəhətini almır, amma C variantı düzdür. Each respects the other. Biri digərinə hörmət elədiyi müddətsə cavab olur E variantı. 3-cü testdə incorrect variant istəyir. Belə baxanda heçsə olunur ki, bu mübtəda xəbər uzlaşmasıdır. Baxın, kəsr saylarında, yəni fractionlarda mübtəda xəbər uzlaşması necədir? Xəbər öz yanında olan isminə dəitsə onunla uzlaşar. Yəni normalda biz deyirik ki, ofdan əvvələ baxırıq uzlaşmada, amma kəsr saylarında bu keçərli deyil. Xəbər ismin yanın, xəbər yanındakı isminə dəitsə onunla uzlaşır. Yəni cars, was yox, were olmalı idi. Bu variant səhvdir. İkincisində their house baxın ola bilər onlar 5 nəfər də tutan bir ailəni nəzər tuturuq qonşumuzu. Qonşumuzda neçə şəxs var? Minimum 2-3 nəfər var. Onların hamısının bir evi ola bilər. Bir evində xəbəri tək olar, sayı hissəsində də problem yoxdur. E hundred and 10 years oldu. İkincisi düz. Üçüncüsü səhvdir çünki burada bir e olmalı idi. E million dollarsa olmalı idi səhvdir. Dördüncüsü düzdür. Əgər bu 100-dü, 1000-dü, milyonluq dağzındır. Buları biz zəmlədiriksə, bu o deməkdir ki, cəm ismi ofla bağlanacaq. Yəni bu dördüncüsü düzdür. Beşincisində ə, beşincisində problem bu burdadır. Nəqli cümlənin sonuna sual işarəsi qoyulubhalbuki olmamalı idi. Əgər o texniki qüsurdusa testdə olur 2 4 5 düz cavab. Yox, əgər bilərəkdən qoyubsa, testin cavabı olur D bəndə. Deməli bu testdə, hə, bunun cavablarını bayaq çıxartdım və çıxardandan da bunun qarşısına x qoydum. Niyə? Bu 6 biri də olmalı idi. Nömrəsi yadımdan çıxdı. Çıxanda qabağımıza deyirəm. Çünki onların düz cavabları yoxdur. Ona görə baxın burada. 1-ci tərəfə baxanda, 1-ci boşluğa deyir ki, söhbət ərzində biz müəllimi aydın başa düşə bilmədik. Yəni asanlıqla başa düşə bilmədik. Bizə lazımdır zərf. A variantında zərf yoxdur. B variantında zərf deyil. C, D, E variantları ola bilər. Birinci boşluğu doldurur ilk tərəfdən. Əgər biz müəllimi asanlıqla başa düşməyəmsə, deməli müəllimin danışığında bir problem var. Ya aydın danışmayıb, ya nə bilin sürətli danışım, amma necə danışıbsa biz onu başa düşə bilməmişik. Baxın, C variantı quruluş cəhətdən düzdür, məna cəhətdən səhvdir. Müəllim o qədər aydın danışıb ki, biz onu başa düşmədik. O zaman bizim problem özümüzdə olar. Məntiqcə hətta uymur. D variantında düz olar da, amma burada article nəyin article-ıdı? İsim olmayan yerə biz necə article qoyaq? Bu D variantda cavab ola bilməz. E variantına gəldikdə isə more clearly yox, more unclearly olmalı idi. Zərf olmalı idi bizə. Zərfdir, zərfliyinə İnçarda olmalı idi. Unclear olmalı idi. Yəni aydın olmayan tərzi ilə danışırdı ki, biz onun başa düşmürdük. Burada aydın deyir. Aydın danışırdısa, niyə onu asanlıqla başa düşmürdüz? Və beləcə bu testdə düzgün cavab yəni 5-ci testdə deməli doğrudur. So much road accidents saylan isimdir. Bunu match-la işlətməliyik. So many road accidents olmalı idi. Bir səhvdir. İkincisində so much unforgettable impressions sözü saylan isimdir. So many unforgettable impressions olmalı idi. Səhvdir. Üçüncüsündə behavior saylan mənsimdir. So much bad behavior deyə bilərik. So much scientific progress deyə bilərik. Yəni 3, 4 cavab olur. B variant. Daha bir orada cavab çıxadırkən cavab qoymayıb x qoydu. Onun variantlardan biri budur. Testin şərhitində istəyir ki, correct sentences. Yəni correct variant, düzgün cümlə. Və cümlələrin hamısı da düzdür. The professor has given the students a detailed explanation. Professor detallı izah verib tələbələrinə. Burada problem yoxdur, düzdür. The students admired the professor's explanation. Tələbələr professorun izhinə heyran oldular. Burada da problem yoxdur. The explanation given by the professor was clear. A professor tərəfindən verilən izah aydın idi. Burada da problem yoxdur. The students listened to the professor's explanation. Deməli tələbələr professorun izahını dinlədik. Burada da problem yoxdur və beləcə cümlələrin hamısı düzdür. Çox güman ki, bunun şərti səhv gedib. Burada düzgün variant yox. Düzgün possessive case istəmək istəyib, miş əslində, amma istəməyib. Əgər iyyəlik istəsəydi, o zaman ikincisində professorun izahı, bir də dördüncüsündə professorun izahı. Cavab olardı 2 4. Amma ki iyyəlik istəsəydi bu strukturdadır beləcənə burada hamısı düz olur. Ona görə də düzgün cavab yoxdur. Deməli 8-in 7-ci testdə inkar cümlə istəyir. Roger has, hasn't done any homework. Bu düzdür. B variantında Roger hasn't done no demək olmaz. Çünki ikinci inkarı bir-yana qoya bilmərik. Roger has done any homework. Bu Yəni təsdiq cümlələrdə işlənər istənilən mənasını verər və bu cümlə də təsdiq olar. Yəni istənilən bir tapşırığı falan eləyib istənilən mənasında işlədirik. Ümumiyyətlə təsdiq cümlə deyil bu cümlə. Ha, baxın, present perfect-lərin tərkibindəki have, has, had elə oqzillər o verbdir. Bunların inkarını düzəltmək üçün digər bir oqzillərə vurma ehtiyacı yoxdur. Yəni haven't deyirdik daha, doesn't lazım deyildi. Hasn't done any homework neither. Neitherin yanında bir də bunu Yox, yan yox, ona qoya bilmərik. Səhvdir. Cavab olur A bəndi. <coughs> Deməli, bizdən istədi modal feldir. Düzgün modal feili istəyir bizdən. A variantında həm burada real fel kimi çıxdı, yəni cümlənin obyekti xəbəridir. Xəbərdirsə də bu modal fel olmaz. Yəni bizlə bölüşəcək heç nə yoxdur. İnçarda düzəlibdi. Keçmiş zamanda olub da. Do does feili nə düzəlib? Keçmişdə olduğu üçün didn't olub. Yəni A variantında modal fel yoxdur. B variantında must tuya bağlana bilməz səhvdir. C variantında have to-nun inkarı özü ilə düzəldə bilməz. Baxın need həm action belə deyək də əsas fel olur, main verb, həm də modal verb olur. Əgər modal fel olursa, bu bare infinitive formaya birləşir. Bare infinitive forma nədir? Deyirəm Bir fel infinitiv 2 cür ola bilər. Bir to'lu infinitive ola bilər, bir də to'lsuz infinitive ola bilər. To'lu infinitive full infinitive də deyirik. To'lsuz infinitive bær infinitive deyir inglislər. Əgər net bær infinitive iləşirsən, bu o deməkdir ki, modal feldir. Modal da özünə sual da yarada bilər, inkar da yarada bilər, tək koşullarda özüylə də qayıda bilər, the same way questionlarda özüylə qayıda bilər. Yəni D variantı düşün cavabdır. E variantında əgər need digər birinin etkisəsinə və yaxud da to infinitive ilə birləşərsə, burada cümlənin main verb olur. Yəni əsas əsas fel olur və cümlədə xəbər olur, modal fel olmur. Deməli cavab olur D de bəndə. Deməli burada wrong passive voice istəyir. Have you ever been bitten by, by a dog? Burada səhv yoxdur. Deyir ki, sən indiyə qədər bir it tərəfindən dişlənibsən. Yəni təsdiq edilib. Passive voicedur, düzdür? Present perfect olan passive voice. And the program was watched millionlarla insan tərəfindən izləniləndə past simple də olan, burada da passive voicedur. Problem yoxdur. Mary's salary has just just gone up. Deyir ki, Mərin maaşı qalxıb. İndi bu cümlədə problem yoxdur. Prosta passive voicedə yoxdur. Can <coughs> burada hmm osta trans intrastdə for da tamamlıq istəmir. Bunu bəcə düşünüblər ki, mərinin maşı qaldırılıb, amma problem yoxdur. Biz də işlədirik bunu. Tutalım deyirik, əlinin maşı qalxıb, vəlinin maşı qalxıb. Yəni problem yoxdur. Prosto bu cümlədə passive voice yoxdur. <coughs> D variantında these photographs were taken with a very good camera. Bu şəkillər əla bir kamera tərəfindən çəkilib. Burada da problem yoxdur. It to see this were connected by satellite. Nəsarə iki şəhər televiziya proqramı üçün peçlə birləşdirilib. Heç də C variantını götürək, hansı ki, orada səhv deyil də, prosto passive voice yoxdur. Deməli, 11-ci testəm. Düzgün zaman. Where did Clara and her family spend? Yox, spent. A variant səhvdir. B variantda why did come out? Baxın, biz sual yaradanda köməkçi felin yanına əsas felə qoymarıq ki, cümlənin bir mübtədasını qoyarıq, sonra feili qoyarıq. Səhvdir. Did ilə come yan-yana olmalı deyildi. I first have met 9 il əvvəlinə present perfectdə istifadə eləyə bilmərik axı. Past perfect, past simple olmalı idi. Yəni have met yox, elə met olmalı idi. met Sonra D variantda deyir ki, saqqız sinəmək kafedən daha artıq, kofedən daha artıq konsentrat olmağa, yəni fikrini cəmləməyə ə, kömək eləyir. Baxın, bu məbtədəsa gerund ilə ifadə olunmuş bir cümlədir. Xəbər də present simple-dır. Düzdür. Məbtədə də gerund gerund ilə faydalı olduğu üçün xəbər s 3-cü şəxsin təkində s qəbul edib, düzdür. Yəni D variantı düzdür. Ə, it, it is raining since Levon Okluq saat 11-dən bəri yağan yağışa biz it is raining yox, it is raining deyə bilmərik. It has been raining olmalı idi. E İ variant səhvdir, cavab olur devandı. Deməli, 13-cü testdə, yox 12-ci testdə. When-dən sonra, yəni standart qayda ilə əslində ya present simple gəlir, digər tərəfi future simple olmaq şərti ilə, ya da past simple gələr, digər tərəfi past zamanlardan biri olmaq şərti ilə. İndi o dediyim qayda da bir dənə A variantındadır. Biz deyirik ki, paytaxtımız Bakıya enəndə, daha doğrusu biz yox, mən. Deməli, sevimli <coughs> günəş parıldayırdı, mülayim, nə bilm, dənizdən külək əsirdi. C a variantı bu boşluğu doldurur. B variantında when-dən sonra belə durduq yerdə niyə past perfect işlədəc? Çünki səhvdir bu B variantı. C variantında landed hed heç şön yox. Mən o or ora yenəndə baxıra. Orda külək əsirdi. Dilimizdən hansı tamam çıxır? Past continuous çıxır. Niyə bunu belə işlədəc? ə vəyndən sonra present perfect çoxsu deyir, işlənmir. Təbii ki, işlənir. Advanced səviyyədə bunu işlədirik, amma hər elə cümlədə deyir ki, vəyndən sonra present perfect işlədə. Düz olsun? Yox, təbii ki, bu variant səhvdir. Land deyir isə digər tərəfdə would shine yox, will shine olardı, will blow olardı. Yəni mən bacı düşəndə günəş parıldayacaq, nə bilim, külək əsəcək falan. Bu şə bu şəkildə olsa düz olardı, cavab olur. A variantı. Deməli 13-cü testdə baxın burada bir let fail var. Bu deməkdir ki, let özünə nə tələb edirsə biz o faildən qoymalıyıq. Yəni let somebody və yaxud da something plus be infinitive forma olur. O həmin o be infinitive qoyduğumuz feil nə istirsə, digər tərəfdə ondan olmalıdır. İndi baxaq. A variantında letdən sonra biz to qoya bilmərik səhv. B variantında düzdür. Ask qoyarıq beerin finç forma, amma ask somebody to something olduğu üçün burada tolu fel gərəkdi. Ona görə B variantı səhvdir. C variantında ask til-dən sonra ing qoymaq olmaz. D variantında baxın, ask beer forma, ask somebody to something bu isə düzdür, cavab olur. D bəndidir. E variantında ask deyəriyəmə gətirib ing qoya bilmərik. Ona görə Düzgün cavab 13-dür, elə D variantı. Deməli, 14-cü testə baxın bura. Göstərmək istəyirəm ki, qırmızı geyimli qız, qırmızı koftalı, nə bilim, qadın, qara kostyumlu kişi, nə sə, kiminsə hansı ge hansı geyimdə olduğunu göstəririsə biz ona preposition kimi in-dən istifadə edirik. Baxın, in bir də in. Səmsə iki variant da var. Approach ki, CH ilə bitən əksər feillər approach reach preposition istəməzdir. Bura məsələn preposition olmayacaq. Bu variant da gedir, qeydə qalır C variantı. Digər tərəfdə də ask the way to, düzdür? Yəni cavab olur C bəndi. Deməli, 15-ci testə baxın. Mary. Mary feili ümumiyyətlə preposition istəməz, əgər məlum növdədirsə birbaşa asanmadını deyərik. Tutaqım ki, deyirsiz Ali Layla ilə evlənir. Ali marries Lyla. Prepositiona ehtiyacı yoxdur. Amma əgər biz Mary feilini passive voice-a salırıqsa, yəni bu struktura salırıqsa Mütləq to ilə işlənməlidir. Yəni passive voice-du olan to be married to somebody olur. Yəni birincisi düzdür. Bir də mərədən sonra ümumiyyətlə çox müəllim düşünür ki, wiz işlənər. Baxın, o wit proposition-u bir halda mərədən işlədə bilər ki, falan evlilikdən kiminsə ailə vəziyyətini deyir və yaxud da falan evdən kiminsə deyir, tutaq ki, iki uşağı var, falan behməçan, o vaxt hə wiz işlənər. Belə durduq yerdə məənin yanına proposition qoymaq olmaz. Burda passive voice göstərdiyi üçün passive voice də deyə bilər. Yəni birincisi düzdür. İkincisində rise <coughs> to fit. Baxın, buna birincisi buna to lazım deyildi. Yəni ayağını qaldırmaq. İkincisində də rise <coughs> intransitive verb-dirsə, sonra obyekt gətirməz. Rise günəş qalxar, çaylar qalxar, sellər qalxar, sular qalxar. Yəni nəsə öz-özünə qalxar. Yəni biz heç bir insanın ora müdaxiləsi yoxdur. Tutalım günəş çıxır, yəni günəş ə, daxil onu heç kiməs nə eləmir ki, özü özü öz üzərində iş, icra olunur. Yəni o felinə biz gətirib ora fit ayağını qaldırmaq falan deyə bilmirik. O rise yazılan deyil, rise edir. Məsələn deyirəm ki, raise your hand, əlini qaldır. O rise yazılanda. Rise yazılan deyil, bu da səhvdir. Sonra to lay something on the table. Baxın, <coughs> lay, <coughs> lie burdadır. Lie yazılan. Bu bir yalan danışmaqdır, bir də uzanmaqdır. Hər ikisində intransitive verb olur. Intransitive, yəni təsirsiz fel olur. Özündən sonra obyekt gətirmir, yəni təsirsiz feillərin tamamlığı olmur. İndi burada da bu stones-da nə isə qoymaq, qoymaq fel lazımdır. Halbuki burdakı nə yalan danışmaqdır, yalan danışmaqdır, hansı ki o da deyil. Özündən sonra obyekt gəlib Bir də uzanmaqdır. Hansı ki o da deyil. Özündən sonra obyekt gəlir. Yəni nə isəs də onunla qoruma obyekti varsa, bu li e yazılan yox, l a y yazılan olmalıdır. l a y, yəni lay olan to lay something on the table olmalı idi. Bu, bu variant da səhvdir. E, deməli <coughs> bu birincisi düzdür. Sonra üçüncü sində with a whisper pıçıltı ilə. Bu düzdür, dördüncüsü 5-incisində isə to be proud of deyirik. I am proud of you, məsələn. David demirik. Bu da səhvdir. Cavab olur 1 və 4, yəni I bendir. Deməli, 16-cı testə <coughs> baxırıq ki, bizə lazım olan zərfdir. Sifət lazım deyil. Məsələn, sırazda siz bu D variantını silərsiz. C variantını silərsiz. Yerdə gəmə variantlarda, baxın A variantını deyə bilməyimiz üçün soos rule that ard olmalıdı. Məsələn, tutaq ki, deyirəm, o qədər yorğun idim ki, nə? Ard olmalıdı, yəni. Yoxda xı burda ardı. Burada deyir ki, mən inan inanıram ki, heç kim, yəni bizim etdiyimiz kimi o məsələyə investigate qoymuş ola bilməz. Bizim etdiyimiz kimi, yəni bizə lazımda zərf, o da ki, adi dərəcədə işləndən etdiyimiz kimi. Baxın, A variantını heç bir halda bura qoya bilmərik. C qalır bir də nə qalasız bu variantla, bunun arasında hansı ki as surely as, düzdür, amma E variantını deyə bilməyəsiniz. Zərflərlə axı üstünlük dərəcəsində dəyişlətmirik, çəlb olur elə. B variant. Deməli 17-ci testdə <coughs> to end a telephone call, yəni bunun ekvivalent olan variantı axtarmalıyıq. Burada deyir ki, Ə, telefonla danışmağa son qoymaq. Yəni danışırıq, onu söndürürük, qutarıq, yekunlaşdırırıq. Vəsü. Onu deyir. İndi A variantında baxın turn on dönməyə, çevirmək deməkdir. Bura adiyatı yoxdur. D variantında log on və ya hətta log in ə, tutalım kompüterin şifrəsini yazıb sistemi aktivləşdiririk. O məndə iş nədir? Logon, log in. Bura adiyatı yoxdur. Hang up Baxın, bu hold və yaxud da wait deməkdir. Hmm, ə, yəni <coughs> gözləmək də belə deyək, gözləmək deməkdir. Bu da deyil cavab. Sonra D variantında, deməli, D variantında hang up Yox, baxın, hang up yox, hang hang on, üzr sizə, dəyişik saldım. Hang on wait deməkdir hən qon gözləməkdir. Hən qab telefon zəngini yekunlaşdırmaqdır. Yəni danışırıq bitiririk. Bu <coughs> elə mənası o şərtdəki, şərtdəkidir. Yəni to end, e, e, tutalım phone conversation. Bu C variantı düzdür. D e variantındakı log off bilirsiz nədir? E, log off və ya hətta log out, e, stop e tutalım computer. Nə isə bir şeyi dayandırmaq deməkdir. Bu da deyil, amma hang up ə, düzgün cavabdır. Yəni o da telefonu danışarkən dayandırmaq, yəni söhbətə son vermək də belə deyək. Bu 18-ci testdə, deməli, definitionda biz definitionları qoraşdırmalıyıq. Deməli, birincisində <coughs> olur C si bəndi. Yəni incitmək, özünü incitmək və yaxud da ə, özünü və yaxud da kimisə incitmək. Xüsusilə də in an accident, yəni qəzada bir fiziki ə, belə deyək də, nəsa yaralanmaq falan. Ki birincisinə olur C bəndi. Birəsə olan iki dənə variant var. Bu gedər, bu gedər, bu gedər. Qalarsa iki variant arasında. İkincisindəki sözün mənası unhappy deməkdir. Yəni xoşbəxt olmamaq da ə, definition oldu ki afraid that qorxursan ki the one you love might prefer somebody else. Yəni qorxursan ki sevdiyin kimsə başqa birini belə deyək də başqa birinin üstünə verir. Yəni ikinci olur B. Bu da gedir. Üçüncüsündə predict <coughs> əvvəlcədən məlumat verməkdir. Tell beforehand əvvəlcədən məlumat vermək C bəndə. Deməli 19-da deyir ki, neçə dənəsi düzdür? Hə bu arada bunu deyim ki, Naxtelanda sertifikatlaşmada bu şərtli suallardan istifadə olunmamışdı. Baxın, alone həm adverbdür, həm adjective-dir. Yəni sifət kimi də işlənə bilər, fel kimi də işlənə bilər. İndi birincisində to live alone yalnız yaşamaq problem deyil. To be alone yalnız olmaq problem deyil. To work alone yalnız işləmək, çalışmaq problem deyil. To walk alone yalnız gəzmək problem deyil. To stay alone yalnız qalmaq problem deyil. Yəni beləcə 1 2 3 4 5 dənə variant var və 5 dənədir. 5-i də düzdür. Yəni i bəndi düz olar. Sonra 20-ci testdə <coughs> deməli Eh uh, these are the films boşluq lately. Baxın, bu cümlədə əslində <coughs> reduction olunmuş variant var və bütün bir relative clause var. Baxın, Birincisi boşluğu doldurur. Əgər boşluqda relative pronoun varsa, bu o deməkdir ki, onun ardınca köməkçi feli də olmalıdır. Yəni əgər passive voice-dadırsa, passive quruluşunun məlum növdədirsə, məlum quruluşu olmalıdır. İndi bura baxanda görürük ki, present perfect olan passive voice quruluşundadır. The films that have been demonstrated lately. Yəni bu bu dəir son zamanlar nümayiş etdirilən filmlərdir. Bu birincisi düzdür, ikincisi amma səhvdir. Niyə? Baxın, bunun have-ı var, be-ni varsa, yəni o qızilləri verb-ləri yerindədirsə, bu deməkdir ki, bunun relative pronoun-u yerində olmalı idi. Yəni o which və yaxud da that have been demonstrated olmalı idi, olmadı deyə ikincisi səhvdir. Üçüncüsü düzdür. Niyə düzdür? Baxın, relative pronoun düşüb, aha, baxın bu istədəki bu düşüb sora düşübsə də bu özü ilə bunları da aparacaq. Bunları da özünə aparıb yerdə qalıb nə? demonstrative. Yəni bu, düzdür. <coughs> Nümayiş etdirilən filmlər ə, bunlardır. Bir düzdür. Sonra üç düzdür. Hansı ki, cavab olur B. Dörd də səhvdir. Which demonstrated deyə bilmərik. Olmalı idi which. <coughs> Leyli marağı orda. O tutalım bu zamanı <coughs> niyə have been demonstrated deyirik? Ə, past simple past simpleında passive voice olardı. Prosta burada lately var axı konkret. Biz ona görə, yoxsa bunu passive voice-da da deyə bilərdi. Amma bu strukturdadır 4-üncüsündə deyə bilməyəcək də heç birini bu variant götürə bilməyəcək. Çünki relative varsa, bu, o deməkdir bunun yanında olan köməksvərlər yerində olmalıdı amma yoxdur burada which have been demonstrated olmalı idi. Niyə whichdən sonra zətdən sonra have deyirik? Çünki relative pronoun əvvəlindəki isimlə uzlaşar. Films-dən olduğu üçün xəbəri də onunla uzlaşır, olur have. Yəni cavab olur B variantı.